Davam edirik. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun, Gənclər və İdman Nazirliyinin və Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatının Heydər Əliyev adına Gənclər Birliyinin birgə təşkilatçılığı ilə Duzdaq Otelinin tədbirlər salonunda Novruz bayramı münasibəti ilə tədbir keçirilib. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Naziri Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatı Heydər Əliyev adına Gənclər Birliyinin sədri Azad Zabbarov, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun icraçı direktoru Məmməd Babayev bayram tədbirində çıxış edərək gəncləri təbrik edib, fəaliyyətlərində uğurlar arzulayıblar. Çıxış edənlər bildiriblər ki, ümummilli liderimiz Heydər Əliyevin əsasında qoyduğu dövlət gənclər siyasəti bu gün Muxtar Respublikamızda uğurla həyata keçirilir. Gənclərə geniş imkanlar açılır, onların fəaliyyəti üçün hər tərəfli şərait yaradılır. Bunun nəticəsində gənclər Muxtar Respublikamızın ictimai, siyasi, iqtisadi və mədəni həyatında fəal iştirak edir. Gənc istedadlara dövlət qayğısı artırılır. Bugün gənclər milli mənəvi dəyərlərimizə hörmət ruhunda tərbiyə olunur, yeni ideyaların təşəbbüskarı və dövlət idarəçiliyində aparıcı qüvvə kimi formalaşır və böyük nailiyyətlər əldə edirlər. Vurğulanıb ki, Novruz bayramı xalqımızın milli ruhunu və yaddaşını bütün zənginliyi ilə özündə yaşadır. Tarixi yaddaşımızdan süzülüb gələn xalq mərasimləri bu bahar bayramında keçmişlə gələcəyi bir-birinə qovuşdurur. Bu səbəbdən də Novruz bayramı həm də xalqımızın öz tarixi mədəni keçmişinə dərin ehtiramının ifadəsidir. Novruz bayramı Muxtar Respublikamızda sabitlik, əmin-amanlıq şəraitində keçirilir. Bayram günlərində müxtəlif tədbirlər təşkil olunur. Gənclərimiz həmin tədbirlərdə fəal iştirak edirlər. Ənənəyə uyğun olaraq bu dəfə də Muxtar Respublikamızın ictimai həyatında və yaradıcılıq sahəsində fərqlənən istedadlı yeniyetmə və gənclər müxtəlif nominasiyalar üzrə mükafatlandırılıb. Bugün bu gözəl tədbirdə əməyimə verilən dəyərə və qiymətə görə çox xoşbəxtəm. Bugün gənc jurnalist nominasiyası ilə təltif edildim. Hazırda 20 yaşım var və bu yaşıma görə bu nailiyyət mənim üçün böyük müvəffəqiyyət. Təbii ki, belə bir tədbirin keçirilməsi və mənim burada təltif edilməm mənə çox xoş təəssürat oyatdı. Mən bu gün sevincim 2 qat artıqdır. Hələ ki, Novruz ərəfəsində belə bir tədbirin keçirilməsi gənclərə diqqət və qayğını göstərməsi bizə çox sevinç gətirir. Bu tədbirdə iştirak etməyimdən böyük məmnunluq hissi duyuram. Yüksək səviyyədə təşkil olunmuş bir tədbirdə və sevinirəm ki, bugünkü tədbirdə fəal gənc kimi mükafata layiq görüldüm. Mükafatlandırılan gənclər arasında Naxçıvan Teleradiosunun əməkdaşları da yer alıb. Bugün mənim əməyimə verilən qiyməti yüksək dəyərləndirirəm, təşəkkür edirəm, xalqımızın bayramında təbrik edirəm. Tədbirin bədii hissəsində Naxçıvan Musiqi Kollecinin gənclik orkestri, Azərbaycan Respublikasının əməkdar artisti İlkin Əhmədov və müğənni Gülay Zeynallı bir-birindən rəngarəng mahnı və musiqi nömrələri ifa ediblər. Yeniyetmələrdən ibarət rəqs ansamblı və Naxçıvan Dövlət Filarmoniyasının rəqs ansamblının çıxışları maraqla qarşılanıb. Novruz, Novruz, baharı, ay baharı. Novruz bayramının simvolu olan Kesəl və Kosanın çıxışları alqışlarla qarşılanıb, gənclər rəqs edərək əyləniblər.
Əsrlərin sınağından çıxmış mənəvi dəyərlərimizi, adət-ənənələrimizi özündə yaşadan Novruz bayramı insanlar arasında birlik və mehribanlığın möhkəmləndirilməsinə xidmət edir. Bu bayram ərəfəsində müxtəlif respublika gənclərinin bir araya gəlməsi Naxçıvan gənclərinin sarsılmaz birliyə və həmrəyliyə malik olduğunun əyani göstəricisidir. Nəriman Nəcəbov, Həmid Quliyev, Emin Babayev xəbərdar.